Bismillahirrahmanirrahim ve bihi nestaîn innehu hayrun nasirin ve mu'in ve sallallahu ala rasulih el amin ve alihil meyamin. Vallahu ala a'daihi ma'da'illah ve munkiri fazailihim ecma'in min el an ila liqa'i yevmiddin. Amma ba'd rabbi şrah li sadri ve yessir li amri vahlul ukdatan min lisani yefkahu kavli. Bi hakki Zehra ve abiha ve bagliha ve baniha ve sirril mustavdar fiha. Hamdüke Allahümme ni'mel mevla ve ni'mel hadi ve ni'mel vekil. Nehmeduhu ve nesta'inu ve nestağfiruhu ve netubu iley. Hazreti İmam Hasan aleyhisselamın mevlut günü, Hazreti İmam Zaman Ağanın bayramın təbrik eləməyimiz, dünya müsəlmanlarının, ülema, ürefa, füqaha, tamamı müsəlmanların bayramlarının mübarək olmasın. İmam Zaman Ağa başta olmaqla öz bayramlarınızın mübarək olmasına salavat zikr edeyim. Allahümme salli ala Muhammed. Biz vaxtdan çox keçib, əzana da az qalıb. Mən bir dənə istəyirdim ki, əvvəla İmam Həsən əleyhissalamın Muaviyənin məclisində bir dənə bunlarla bəhsi var. Onu oxuyardım ama çatmaz. Onu təqribən bir saat vaxt lazımdır bunları oxumaq. Bu da fikirləşirdim 7-8 işləmiş. Başlasaq birdən bir saada çatdırmaq olardı. Çox, əlbəttə hər kəlməsində günlərin demir, amma illərin söhbəti var o əhli üçün, böyük ustadlar üçün. Amma elə bir zahirisini də oxusaq çox götürüləcək şeylər var idi. Da elə vaxtımız az olduğundan mən bir dənə məsələ deyirəm. İmam Həsən əleyhissalamın sülhünün mahiyyətinin biri bundan ibarət idi ki, İmam Həsən əleyhissalam Həzrəti Əmir əleyhissalamın sünnətini müdafiə eləyirdi. Həzrət Əli əleyhissalamın sünnətin müdafiə eləyirdi. İndi biz həmişə daim buna öyrənmişik. Peyğəmbər Allahın məktəbi və Peyğəmbərin sünnəsinin qorunmağı. Görürsən, o məzhəblərin çoxu heç Həzrət Əli əleyhissalamın sünnəsi barəsində danışmırlar. Heç onu sünnə kimi qəbul eləmirlər. Amma İmam Həsən əleyhissalamın bu məclisdə Muaviyə ilə oranın arasında bəhsə baxırsan ki, İmam Həsən əleyhissalam Həzrət Əlinin məzlumiyyətin və sünnəsini müdafiə eləyib. Baxın, bir neçə dənə şərt qoymuşdu Muaviyyə ki, bu şərtlərlə ki, mən səni ilə razıyam sülhə. Biri bundan ibarət idi ki, sən heç kimə icazə verməyəsən, sənə Muaviyyə Əmirəl-Müminin deyələr. Gör, nə qədər zəruri məsələ olub ki, Həzrət Əldən başqa heç kimin haqqı yoxdur Əmirəl-Müminin deyilə. Hətta digər əyinmədən hədis varımızdır ki, digər imama belə Həzrət Əldən başqa gərək Əmirəl-Müminin deyilməyə. Bu, məxsus Həzrət Əlinin özünə, Əli ibn Əbi Talibin özünə. Həzrəti İmam Həsən əleyhissalam sülhün əvvəlində şərt bunu qoymuş ki, nə badə kiməsə icazə verəsən, sənə Əmirəl-Müminin deyələr. Görün, bu nə qədər ümumi bir məsələdir, nə qədər çox belə önəmli məsələdir ki, Əmirəl-Müminin sözün əvvəlin şərt qoymuşdu İmam Həsən. İkinci bundan ibarət idi ki, nə badə namazların qunutunda atam Əlinin haqqında bir söz deyəsiniz. Baxırsan o bəndlərə ki var, o əhd-i peymanın bəndlər. Hamısı Həzrət Əlinin haqqı müdafiə olunur, hamısı Həzrət Əlinin sünnəsi müdafiə olunur. Çünki nə üçün? O məsələn İmam Həsənin özünə sual verdilər ki, nə səbəb idi? Öz qohumları İmam Həsənə sual vermişdi ki, sən bu qədər cinayətkara, yəni razısan bu İslamda xilafət eləsin? İmam Həsən bir neçə dənə fərqli-fərqli məclislərdə söz demişdi. Biri bundan ibarət idi ki, necə ki, cəddim Peyğəmbər Muhammed Əl-Mustafa sallallahu aleyhi və aleyhi və səlləm Bəni Əşcə qəbiləsi və Bəni Zumrə qəbiləsi ilə ki, Hudeybiyyədə sülh elədi. Onlar Quranın ayələrinə görə aşkar küfr əhli idilər. Eynən də özə sərihən küfr əhli idi Bəni Zumrə ilə Bəni Əşcə. Aşkar barələrində ayə var idi ki, bunlar kafir idilər. Amma necə mənim cəddim Rəsulullah bunlarla ki, Bəni Əşcə ilə və Bəni Zumrə qəbiləsi ilə ki, əhd-i peyman bağladı, Hudeybiyyə sülh elədi. Deyir, Quranın təvilinə görə Muaviyyə və əshabı da həmən küfr əhlindəndir. Necə cəddim Rəsulullah o zümrələrə görə, o mövzulara görə, o işlərin meyyarlarına görə ki, o iki dənə qəbilə ilə ki, deyir, sülh eləmişdi, mən də onu təvili Quran ki, bunları kafir bilir, mən də bunlarla nə elədim? Sülh elədim. Başqa bir məclisdə deyir ki, necə atam Əmirəl-Müminin xilafəti əlindən qəsb olunanda,
O ilk gündəki İslamın başında olan bütün hadisələr İslamın üstünə öz yağışın yağdırmasın. Buna xatir ki, Həzrət Əmir Əl-Müminin atam bizim gözümüz qabağında sustu və sakit durdu. Eynən də mən ona xatir neynədim? Mən də bu yolu seçdim. Yəni həm öz müdafiəsin, Peyğəmbər sünnəsinin müdafiəsi İmam Həsən görsədir, həm də Həzrət Əl-Əleyhissalam. Baxın, İmam Həsən Əleyhissalamla bu arada olan məsələlər sabit olundu, yerinə yetirildi. Gəldi, Muaviyənin hakimiyyəti təsbit oldu. Baxın, Allah pənah versin, adam bir an valla düşünəndə dəhşətə gəlir. Muaviyənin hakimiyyəti sübuta yetir. Və İmam Həsənlə eyni bir arada yaşayan halda. Nə qədər məzlum olub bu imam, bu Muaviyə kimi bir məlunun hakimiyyətinin isbatına özü rəzayət verib. Baxın elə bir dənə mövlud günüdür, Allah İmam Həsənin o məzlumiyyətinə xatir bizi dinində sabit qədəm olanlardan qərar versin. Allahı şahid tuturam, bu də qədər nöqsanla biz bu qədər yanırıqsa buna, İmam Həsən nə qədər yanıb buna? Muaviyə kimi bir dənə din düşməninin hakimiyyəti sübuta yetir. Hakimiyyəti sübuta yetdi, İmam Həsən əleyhissalam qərara aldı ki, qayda getsin Şama. Mədinə şəhərinə ki dedi mən burada yaşaya bilmərəm, mən müsəlmanların rifahını qorudum, müsəlmanların rifahı namına buna rizayət verdim, İslamın rifahı namına buna rizayət verdim, Muaviyə ilə əhdi peymanı bağlayanda şərtdən birini bunu qoymuşdum ki sən Peyğəmbər sünnəsinin əleyhinə heç bir söz deməyəsən, atam Əmir Əl-Mömininin barəsində heç bir nalayıq söz deməyəsən. Mənası budur, Peyğəmbər sünnəsi ilə Əli sünnəsi bərabərdir, heç bir ixtilaf yoxdur aralarında. Bunu mən dedim, boynumdan məsuliyyət ki, İslamın haqqını qorumaq bu cür düşmüşdü, yerinə yetirdim, mən qayıdıram Mədiniyə. İmam Həsən əleyhissalam Beqol öz səfər yükün bağladı ki, qayıtsın Mədiniyə. Əmiraz, Vəlid və bir neçələri, Allah hamısına lənət eləsin. Allah onlara lənət göndərməklə bu zamanda o vəzifəni bizə icra eləməyi lütf eləsin inşallah. Ki zamanın vəlidləri ilə, zamanın əmrasları ilə necə rəftar eləmək lazımdır ki, müsəlman ümmətinin rifahına o vəzifəni İmam Həsən ağanın hörmətinə xatir bizə tofiq versin başa düşək. İmam Həsən əleyhissalam Mədiniyə getmək istəyəndə gəldilər Muaviyənin yanına. Əmras idi, Vəlid idi. Dedilər ki, xəbərin var da. İmam Həsən Mədiniyə qayıtmaq istəyir. Muaviyə, sən onu çağır saraya, bizim ondan bir işimiz var. Ona biz bəzi sözlər demək istəyirik. Muaviyə dedi ki, bilirsiniz da, İmam Həsən Bəni Haşimin içində söz danışmaqda çox məharətlidir, çox şücaətlidir. Onu çağırıb burada özümüzü rüsva eləyərik. Elə qoyun sakin İmam Həsən getsin. Muaviyəni çox israr elədilər ki, gərək İmam Həsəni sən çağırasan. Muaviyə dedi, bilirsiniz da, bunun gözəlliyini adam görəndə dəhşətə gəlir. Hələ danışmasın, ha? O deyir, Həzrət İmam Həsən əleyhissalam çıxardı Mədinədə oturardı qapağızında. Küçədən hər kim keçərdi, çönərdi Həzrət İmam Həsən ağanın camalına baxardı, əyləşərdi küçədə. Heç kim ayrılmazdı İmam Həsəndən. Deyir, bir həddə çatardı ki, Mədinənin küçəsində İmam Həsən ağanın qapısından, Həzrət Əl-Əleyhissalamın qapısından keçənlər dayanardı, baxardılar ki, bir neçə adam dayanıb, heç kim səfərin davam eləmir, hamı dayanıb. Bəziləri oturur küçədə İmam Həsənin mübarək camalına baxır. Həzrət Əl-Əleyhissalam çıxıb deyərdi ki, oğul, gəl keç içəri, qoy cəmaat getsin. Bunun o eşqində, belə deyim də, məftun olurdular da. İndi bəzilərinin o eşqi aradan tez getdi, sonra elə onlar İmam Həsənə düşmən oldular. Onlar ki, o, deyir bir dəfə, Cəməl müharibəsinin o banilərindən olan Zübeyir Həzrət Əl-Əleyhissalamın camalına baxırdı. Həzrəti Peyğəmbər dedi ki, Zübeyir, nəyə baxırsan? Dedi ki, Həzrət Əlinin bu mübarək üzünə, bu gözəl cəmalına. Dedi ki, ehtiyatda ol bir gün o mübarək gözəlliyə sən düşmən olmayasan. Dedi, Allaha pənah aparıram mən bu şeydən. Daha elə uzun tarixdə danışmıram onu. Gəldi bir zaman oldu, o gözəlliyə baxıb məftun olan özü Həzrət Əliyə qılınc çəkdi. Hə, o, Allah rəhmət eləsin. Şəhriyarın bir dənə şeiri var. İstəyirəm sizə oxuyam onu inşallah, təbərrükən deyim. Bilirsiniz da, Şəhriyar o özünün eşqi barəsində bəzi şeylər yazır. Sonra deyir ki, ümumiyyətcə Allaha olan eşqdən başqa nə qədər insanın başına eşqi gələ, Allaha söykənəcək yer olmasa hamısı ortadan gedəcək.
O Süreyya xanımla eşqi var idi da, bunların o tibb universitetində bir-birlərini çox istəyirdilər və həddən artıq bir-birlərinə məhəbbətləri var idi. O, onlar da çox imkanlı adamlar idilər. O Süreyyanın atası dedi ki, Şəhriyar kimdir? Yəni o vaxtda məruf deyildi, hələ məşhur deyildi, cəmaət içində tanınmamışdı. Kasıb adamdı, mən qızımı ona vermərəm. Bunlar da sözləşdilər ki, Kərəçdə qoşulub qaçsınlar, Kərəç şəhərində. Əz qəza razılaşdılar ki, gecənin bu saatı görüşürük, gedirik. Şəhriyar gəlir, nə qədər gözləyir, bu xanım gəlmir. Nə qədər dayanır, gözləyir, gəlmir. Orada deyir ki, ulduz sayaraq gözlərimə gözləmişəm hər gecə yarı. Gec gəlmədədir yar, yenə olmuş gecə yarı. Gözləyir, gəlmir. Da deyir, tanıram bəxtimi, indi ağarar qaş. Qaş böyüklə ağardıqca dəxi baş da ağar. Deyir, da birazdan saçım da ağaracaq, gəlməyəcək. Deyir, yatmış hamı bir Allah oyaqdır. Daha bir mən, məndən aşağı yox, kimsə ondan da yuxarı. Eşqi var idi Şəhriyarın güllü çiçəkli, əfsus qara yel əsdi, xəzan oldu bəharı. Ya bu qədər eşqi məhəbbəti tapanların o qədər qara yellər əsib hamısının eşqin zay eləyib aparı. İndi biri var adamın elə dünya eşqi ola, əfsus qara yel əsə, xəzan ola baharı, bu başqa bir məsələ. Bir də var adam imaməti sevə, bunu da gerə Allah üçün sevə, da bunu da öz istəklərinə görə eləməyə. O Allah rəhmət eləsin Füzuli. Hər kəs yazanda Füzuli də öz qələmin görsətmiş da, şey yazanda, Leyli Məcnunu yazanda. Deyir o Məcnun dostları ilə gəlir desə, hə? Gedirdi quyudan su çəkməyə. Dostları ilə danışırdı ki, siz başa düşmürsünüz Leyli məni nə qədər çox istəyir. Dostları deyir ki, bu sənə nifrətdən başqa heç nə eləmir. Bunun sənə heç bir məhəbbəti və eşqi yoxdur. O gəldi o, deyir dostları su çəkəndə, Qeysin biraz vaxtına var idi da növbəsinə. Küzəsini qoymuşdu bir kənara. Leyli də biraz əsəbi idi, biraz ərkəsöyün idi. Gəldi vurdu bunun o küzəsini sındırdı. Dedilər ki, gördün yolda sənə danışırdı ki, bu Leylinin sənə eşqi və məhəbbəti yoxdur. Deyir ki, gərbər mən nə daşd meyli, tera küzəy məra Leyli. Deyir, mənə əgər yox idisa meyli, niyə küzəmi sındırdı Leyli? Onun mənə meyli sizdən çoxdur ki, birinci mənim küzəmi ayaq atdı. Hə adam o tapdığı eşqin yolunda o yerə bağlana ki, ondan gələn şeylər də insana şirin gələn. Hə, nə olar, zahiri gözəlliyi adam anlanmaz ki, İmam Həsənin zahiri gözəlliyinə hamısı baxırdı, ya, hamısı sevirdi. Amma o məktəbinin şirinliyini hamısı dadmamışdı ki. Məktəbinin şirinliyini hamısı dadmamışdı ki. Deyir İmam Həsənin o gözəlliyi, cəmalı bilirsən, da bu saraya girsə bizim dilimiz quruyar. Gəl çağırmayaq İmam Həsəni bu saraya. Deyir ki, yox, gərək çağırasan. İmam Həsən əleyhissalamı dəvət edirlər Muaviyənin oturduğu məlunun o sarayına. İmam Həsən əleyhissalam gəldi, salamun əleyküm, əleykəssalam. Bir ədəblə bunlara salam verdi. İlk sözləri bu oldu. Başladılar Həzrət Əliyə lənət oxumağa. Allah hamısına lənət eləsin. O qədər lənət oxudular. Deyir İmam Həsən əleyhissalam, tarix yazır ki, səbr elədi, heç nə demədi. Ki gözləyirdi bunlar qutarsın. Başladılar İmam Həsən Həzrət əleyhissalamın barəsində nifrin eləməyə, lənət oxumağa. Xoşa gəlməz sözlər başladılar, müəyyən söyüşlər Həzrət Əliyə söyməyə. Heç nə demədi İmam Həsən. Ta gözlədi bir həddə ki, əzan verilsin. Gözlədi bir həddə ki, bunlar qutarsın. Bunlar qutardı, Həzrət Əleyhissalam, Həzrət İmam Həsən ağa ilk sözünü həmd o sənə ilə açdı. Dedi, mən həmd edirəm Allaha, şükür edirəm bizi yaradana. Ki Allah bizə böyük neymətlər verib. Şükür edəndən sonra dedi ki, İnnəlləzi əşərtüm iləyhi qad sallə ilə əl qibləteyni və bayağı əl beyğəteyni. Siz o kişiyə bir yaxdan işarə eləyirsiniz ki, ki onun barəsində bu sözləri deyirsiniz ki, o iki dənə qibliyə namaz qılıb və iki dəfə beyyət eləyib. Yəni Peyğəmbər hansı qibliyə döndü, o da dönüb. O yəni beyyətindən dönməyib. Və əntum bil cəmiyə müşrikun. Bir halda ki, siz o zamanlar cəmliklə hamınız o kişiyə düşmən idiniz, o Peyğəmbərə düşmən idiniz. Və bima ənzələlləhu ələ nəbiyyihi kafirun. Siz bir halda ki, Allahın Peyğəmbərə göndərdiyi o kitaba hamıdan çox düşmənçilik eləyirdiniz ki, o kişi o kitabı hamıdan qabaq qəbul eləmişdi. Və innəhu hərrəmə ələ nəfsihi şəhəvat. O kişi özünə nə qədər şəhəvani hisslər var, hamısını haram elədi. Və imtənaə minəl-ləzzati hətta ənzələllahu fihi. Deyir o, dünyanın hər nə ləzzəti var, bayaqdan lənət oxuduğunuz o kişi, tohin elədiyiniz o kişi, dünyanın hər nə ləzzəti var, onu özünə haram elədi. Bir halda ki, Allah Quranda dedi ki, Ya əyyuhəl-ləzinə amənu, la tuharrimu təyyibat ma əhəlləllahu ləkum. Ey iman gətirənlər, Allahın sizə göndərdiyi tayyibətdən, o paklardan özünüzə haram eləməyin. Onu ki, Allah sizə halal eləyib. O dediyiniz kişi o pakları da özünə haram eləmişdi. Siz lənəti kim oxuyursunuz?
Bu, bu kişinin tərifi. Çönür Muaviyyə. Deyir ama o əntə ya Muaviyyə. Çox maraqlı bir dənə doğrudan məsələdir ki, bir-bir deyir, heç kimdə danışmır. Deyir, bu Həzrət Əlinin tərifidir, bunu dediyim. O əntə ya Muaviyyə. Mimmən qalə Rəsulillah fi haqqi. Muaviyyə deyir, sən o adam da ölsən ki, mənim cəddim Rəsulullah sənin barəndə dedi ki, Allahummə la tuşbi'hu. Yaxud, əv, la əşbəq Allahu bətnək. Muaviyyə, indi sən ki, bayaqdan bu məclisi qurmuşsan, amma mənlə beyyətdə bu sözləri deməmişdin. Çağırmışsan məni bura, atan Əlinin barəsində deyirsən. Bir halda ki, Peyğəmbər sənə demədi ki, səni gör dedi ki, Allah bunu heç vaxt qarnını doyurma. Və yaxud dedi ki, Allah sənin heç vaxt qarnını doyurmasın. İki dənə təviri var. Və bat əmirəl müminin yəhrusu Rəsuləllah sallallahu aleyhi və aleyhi və sallam minəl müşrikinə və fədahu bi nəfsi leylətəl hicrə hətta ənzələllahu fi və minən nasi mən yeşi nəfsəhə btəqa əmərzatillah. Deyir, o dediyiniz kişi, o adamdır ki, müşriklərin əlindən Peyğəmbərə nicat vermək üçün o hicrət gecəsində onun yerində yatdı. Canın ona qurban elədi ki, Allah barəsində bu ayəni göndərmədi ki, ya və minən nasi mən yeşi nəfsə abtığa əmərzatillah. İnsanlardan elələri var ki, Allahın razılığına görə canlarını satırlar. Və vəsəfəullahu bil iman qal innəmə vəliyyukumullah və rəsulu vəlləzina amənu. Vəl murad bihi əmirul müminun. Əmirul müminin əleyhissalam. Deyir və ikinci bir ayə ki onun vəsfində Allah deyir İnnəmə vəliyyukumullah və rəsuluhu vəlləzinə amənu. Sizin vəliyiniz Allah və onun peyğəmbəri və amənu. Və onlar ki iman gətirdilər. Dedi Muaviyyə o kişi vəl murad bihi ayədə məqsəd əmirəl müminin Əli əleyhissalamdır. Bilmirsən mənim atam Əlinin barəsində nazil olub. Və qalə Rəsulullah, Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm Əntə minni bi mənziləti Haruna min Musa. Peyğəmbər demədi məclisdə, əmioğlu sən, sənin mənə nisbətin Harunun Musaya olan mənzilətindədir. Və əntə əxifid dünya vəl axirə. Əmioğlu sən, iki dünyada mənim qardaşımsan. Ya Muaviyyə, nəzərən nəbiyyü iləykə yavməl əhzab. Muaviyyə deyir, Peyğəmbər əhzab müharibəsində baxdı. Fərayə əbəkə ələ cəmələn yəhruzun nas ələ qitalih və əxuç yəqudul cəməl və əntə təsuquhu fəqal lənəlləhul rakib vəl qaid və sabiq. Deyir, Peyğəmbər baxdı əhzab müharibəsində gördü ki, Muaviyyə, sənin atan məlun Əbu Sufyan dəvənin üstündədir. Qardaşın dəvəni çəkir, o İpin əlində aparır, sarivanın, sən də arxasından vurursan. Peyğəmbər demədi o dəvənin üstündəkinə də, onu çəkənə də, onu arxadan sürənə də Allah lənət eləsin. Siz bunlar deyilsiniz ki, Peyğəmbər sizə aşkara lənət göndərib. Və kuntə yəvmə bədrin, və kuntə məhu. Qabələhu əbukə fi məvtinin illə və lənəhu və kuntə mə və kuntə yəvmə bədrin və uhudun və lxəndək və lməşahidi kulliha tüqatilu Rəsuləllah sallallahu aleyhi və aleyhi və səlləm və qəd əlimətil musliminə ləzinə vələddə əleyh. Deyir, sən Uhudda, Bədirdə, Xəndəkdə və bütün cinayətlərdə sənin atan və sən və sənin qardaşın da oradaydınız. Siz bütün İslam ümmətinə olan cinayətlərdə əlbir olmuşsunuz. Deyir, İslamçılar, müsəlmanlar yaxşı bilirlər sən kimin oğlusan. Sən kimin oğlusan. Cəmaat yaxşı tanıyır. Əbu Sufyanla sənin şəxsi atanda rabitə birbaşa deyil. Sənin başqaları da atalığında sənin haqqında payı var. Deyir İmam Əsən Aleyhisselam çöndü, dedi ki, Əmr Asan, Summa iltəfət ilə Əmr ibn As. İndi sən, ay Əmr ibn As, nə qədər var əzana? Yaxşı, bunu da oxuyum inşallah, Əmr Asa da oxuyum. Çöndü Əmr Asa ki, bu Muaviyyənin hesabı idi. Dedi ki, Summa iltəfət ilə Əmr ibn As və qal, Əmmə əntə ya ibnin nabiqə, fə iddiəkə xəmsətun min qureyşin qələbə aleykil Əməhum və huvəl as vülüddə ələ firaşın müşrikin və fikə nəzəl İnnəşaniyəkə huvəl əbtər. Amma o ki, sən Əmr As, sənin barəndə bunu deyim. Sən bilirsən kimin övladısan. Qureyşdən 5 dənə kişi qalibiyyətə çıxdı. Mübahisə elədilər ki, onların
dünyaya gəlmələrində sənin dünyaya gəlməyində onların haqqı var idi. Və mən belə zahirisin deyirəm da. Deyir onun 4 dənəsi qalib oldu. Atan az məğlub oldu. Sən bir dənə kafirin yatağında dünyaya gəlmisən. Sən kafirin bəslərində dünyaya göz açmısan. Sənin nə haqqın var İslamın sülhündən və əmniyyətindən danışasan, atam əlinin cinayətlərindən danışırsan, öz elədiyini cinayəti qoyub, bu cinayətləri atmışsız atamın üstünə. O ki, sənin barəndə nazil olub o ayə. Ki, innə şəniyəkə huval əbtər. O ki, dedilər ki, onun şəninə ki, əbtərdir, sonsuzdur. Sənin atanın heç belə dünyaya övlad gətirən döyüldü. Sən o asın övladı döyüldün ki. Və kuntə əduvvəlla, sən Allahın düşmənisən. Və əduvvə rəsuli, sən Peyğəmbərin düşmənisən. Və əduvvəl muslimin, və kuntə əzərrə aleyhim min kulli müşrik. Sən İslamın düşmənisən. Heç bir müşrik sən qədər İslama zərər vurmayıb, əmrəs. Heç bir kafir sən qədər İslama zərbə vurmayıb. Və əmmə əntə ya vəlid. Amma sən də ey vəlid, bunu da Allah nəsib eləsin inşallah. Növbəti mövlud və şəhadətlər olar, onda oxuyaram. O ki, Həzrəti İmam Həsən əleyhissalam, Həzrəti Əli əleyhissalamın sünnəsini müdafiə edirdi. Allah Muhammed Ali Muhammedin hörmətinə xatir, İmam Həsənin məzlumiyyətinə xatir, Əhl-i Beytin sünnəsini difa eləməyi bizlərə lütf elə. Allah Muhammed Ali Muhammed hörmətinə xatir, dərgahına açılan əlləri naümüd geri qaytarma. Allah Muhammed Ali Muhammed hörmətinə xatir, rəhmətindən günahlarımızı əff elə. Bu ayda bizi tövbəkarlardan qərar ver. Allah aqibətimizi xətmi bi xeyr elə. Allah Əhl-i Beytin yolunda hər kimin nə maddi və mənəvi xidməti var, xidmətlərin qəbul elə. Allah imam zamanı yerin göyün bəlasından hifz elə. Allah gəlişi ilə dünya müsəlmanlarına fərəc inayət elə. Allah gəlişi ilə dünya zalimlərin xar-ı zəlil elə.